Ruslan Şahtaba kimdir? Şahtaba yok. Karalı olduğunu bilirsen. Dünya şeyden geldi de Skandinavya taraflardan geldi. Nereden geldi aslında? Laplandiya. Santa Claus'la Şahtaba'nın fergi. Ad fergi var da. İdmançılardan kim Şahtaba yoksa? Göğündürsen hamsın yoksa. Bəs Qarqızam? İncəmizde kim var futbolcardan? Ağlama gelen yok. Qarqızın peşesi nedir? Dersin Şahtaba'nın sevgilisidir. Derse giden bir uşaq. Çıxdı buz üstüne qoça, yıxıldı birdenbire, dəydi buz üstüne qoça. Jungle Buzz'ı kim oxuyub? Mesela mi öldürürsün? Abba qrupu. Yeni il filmi. Evde tək. Morf. Şaxta baş şaxtacan. Hardasan bu vaxtacan. Yeni il mahnısı bilirsən? Uşaq vaxtı yolkada çox oxuyurdum. İngilis də oxuyurlar, Happy New Year, Happy New Year. Yeni il harda keçirəcəksən? Həmişə olduqdum evdə. Şaxta baya məktub yazmışsan? Bizdə elə şey yox. Nə istəyərdin Şaxta badan? Bahalı hədiyələr. Adına layiq hədiyələr. Ev, maşın, pul. Yollara güc çatmaz. Şaxta baya yoxsa Santa Claus? Şaxta baba. Qara adam yoxsa qarqız? Qara adam. Paytaxt saatı yoxsa? Əlbəttə Stalişni. Stalişniyə nə vururlar? Qarıq, kartoşka, yumurta, simitan. Bişirə bilirsən? Bişirməmişəm ama pişə bilərəm də, heç problem deyil şey deyil. Bu sualı verəcəydim amma da bayaq cavablandırdın. Deyəcəydim ki, qarqız şaxta bana neydi? O Yusuf, indi ya, kızıdır, ha kızıdır. Nəvəsidir? Qardan adam hazırlamışsan? Hazırlamışam. Burnunda da markov, süpürgə, əlində. Zeytunluqda çox cəldirik, 9-cu mikrondur. Yeni süfrəsinin əvəz olunmaz yeməkləri. Stalisin, limonat, aş, dolma, ləvəngi. Qarın dadına baxmışsan? Ha, o qədər olub, yemişəm qar. Oynayırdıq, tərliyirdik, su əvəzi qar yedik. Bəs yedizdiriblər sənə qar? Ha, olub. Məktəb vaxtı olub, ha. 31 dekabr Dünya Azərbaycanlıların Həmrəliyi günü və Yeni il münasibəti ilə bütün Azərbaycan xalqını və CBC Sport kanalının əməkdaşlarını səmimi qəlbdən təbrik edirəm. Ən yaxşı bir də axırıcı təbrik edirəm. Hamısı əla idi, təşəkkürlər.